Paytaxtda bir neçə vətəndaş ev almaq istəyərkən dələduzların qurbanına çevrilib. Zərər çəkənlərin iddiasına görə onlar ev almaq üçün əmlakçıya üz tutublar. Həmin şəxsə uydurma ev sahibləri ilə əlbir olaraq onlardan notarial qaydada küllü miqdarda pul alıb. Bir müddət sonra məlum olub ki, həmin evlər tamamən başqa insanlara məxsusdur. Dələduzlardan biri saxlanıb, ancaq şikayətçilər digərlərinin də məsuliyyətə cəlb olunmasını istəyir. Bir il öncə bir neçə şəxs Abşeron rayonu Masazır qəsəbəsində ev almaq üçün maklere üz tutublar. Elə nə olubsa da bundan sonra olub. Zərər çəkənlər iddia edir ki, həmin vasitəçi ev sahibləri ilə əlbir olaraq onları aldadıb. Həmin şəxslər küllü miqdarda ödəniş etsələr də mənzillərini ala bilməyiblər. Sosial şəbəkədən Natiq adında makler tapdıq. Makler bizi tanış eləyib bu ev yerlərinə. Mən belə düşünürəm ki, onlar əlbirdilər. Çünki tək bu hadisənin mənim başıma yox, mənim kimi 18 nəfər biz zərər çəkmiş insanlarıq. Baxdıq, bəyəndik, qiymətini danışdıq, bizə 45 minə razılaşdı. Yoldaşım dedi ki, 15 min mən indi hal-hazırda verə bilərəm. Qalan pulunu ayba ay ödəyərəm. Evin təmirini götürdülər öz üzərlərinə. Müqavilə əsasında uca bizə dedilər Allah xeyir versin, ev sizinkidir. Sonra oradan çıxdıq, gəldik. Bizə dedilər 2-3 həftəyə evi təmir edib sizə evi təhvil verəcək. Ancaq bir neçə ay keçməsinə baxmayaraq mənzillər onlara təhvil verilməyib. Daha sonra təmir işlərini özləri başa çatdırıb mənzilə köçürlər. Ancaq sevincləri elə də çox çəkməyib. 18 minə yaxın biz evin içində təmir elətdirdik. Ay yarım idi biz artıq o evdə yaşayırdıq. Elə axşamın birində 2 nəfər gəldi polisdən, dedilər ki, bəs bu ev bizimdir. Biz də getdik polisə, öz sənətimizi də apardıq. Onların da sənətini orada polis baxdı, dedi ki, hə, ev bu insanındır. Qaçay adında bir şəxsi. Natiq adlanan şəxslə tanış olmuşam sosial şəbəkələrdən. Mənə gözəllik salonu adı altında, üstünə də 2 mərtəbəlidə ev tikib təhvil verəcəkdi. Biz ondan deməli 35 min məbləğində razılaşdıq. Özü ilə bərabər İlqar adlı şəxsi dəvət elədi. Dedi ki, şəriyimdir, sonradan dedi xalamın oğludur. Deməli, notarius əli ilə 18 min pul vermişik. Üstündən 10 gün, 15 gün, 1 ay, 2 ay keçməyinə baxmayaraq dəfələrlə zəng elədim. Dedilər ki, icazə ala bilmirik, nə bilim, sənətlərdə problem var. Torpaq sənətinin İlqara aid olduğunu söylədi. Lakin sonradan ortaya çıxdı ki, heç İlqarın adında da deyil, heç bilinmir ki, o torpaq kimin adındadır. Eyni torpağı mənlə bərabər neçə nəfərə də satıblar. Hüquqşünaslar isə bildirir ki, realtor, yəni maklerlər öz fəaliyyətlərini qanun çərçivəsində həyata keçirməlidirlər. Qanuna zidd addımlar atdıqda onlar da məsuliyyət daşıyırlar. Belə ki, burada cinayətin ağırlığının dərəcəsi nəzərə alınır. Cinayətin dərəcəsi isə şəxslərin bir qrup yaxud mütəşəkkil dəstə tərəfindən törədilməsi, eyni zamanda vurulmuş zərərin miqdarından asılıdır. Qrup tərəfindən törədilməsi yaxud vurulmuş zərər küllü miqdarda olarsa, 50 mindən 500 min manata dək olduqda cinayəti törədən şəxslər 5 ildən 10 ilə qədər, 500 mindən artıq olduqda isə həmin şəxslər barəsində 10 ildən 14 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərə tutulur. Hansı müqaviləni bağlamaq istəyirlər, müqavilə üzrə hansı əmlakı almaq istəyirlər, həmin əmlakın sahibi kimdir, ödəniş hansı qaydada həyata keçirməlidir, bunların hamısında diqqətli yanaşılmalıdır. Təbii ki, brokerlər tərəfindən qanunvericiliyin tələbləri pozulduqda müvafiq məsuliyyətə səbəb olacaqdır. Bu cür fəaliyyətlə məşğul olan şəxslər vergi orqanında qeydiyyatdan keçməlidir və digər müvafiq qurumlarda da qeydiyyata düşdükdən sonra qanun çərçivəsində çalışa bilərlər. Əks halda bu da qanun pozuntusu hesab edilir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət etdiyi qurumdan bildirildi ki, sözü gedən məsələ ilə bağlı istintaq araşdırmaları davam etdirilir. Nəticədən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Məhəmməd Hacızadə, Şəhriyar Əhmədli, ATV Xəbər.